Son 24 saat ərzində Azərbaycanın Qarabağ bölgəsində müvəqqəti olaraq yerləşdirilmiş Rusiya sülh məramlılarının daha 2 müşahidə məntəqəsi ləğv edilib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Gün ərzində Xocavənd və Ağdərə rayonlarında 2 müvəqqəti müşahidə məntəqəsi bağlanıb deyə məlumatda bildirilir. Qeyd edək ki, bundan əvvəl oktyabrın 5-i və 6-sında Rusiya sülh məramlılarının Şuşa və Əsgəran rayonlarında müşahidə məntəqəsi bağlanıb.